Real Televiziyasının canlı efirindən bir daha salamlayırıq sizi. Metronun Nərimanov stansiyası ərazisindəyik. Burada da insanların sıxlığı müşahidə olunur. Karantin rejiminə xarakterik olmayan bir sıxlıqdır. Hansı ki, burada müxtəlif avtobuslar, həmçinin ekspres avtobuslar dayanıb insanların metrodan istifadə edən insanların hazırda gedəcəyi yerlərə çatdırılması üçün təşkil olunub. Təbii ki, bu avtobus dayanacağında dayananlar həmçinin ara məsafəsi saxlamadan gözləyirlər. Bu da çox arzu olunmaz bir haldır. Həmçinin qeyd eləyək ki, polis bu ərazidə də reyd keçirir. Əlavə qüvvələr də cəlb olunub. Təbii ki, insanları yenə də bu karantin qaydalarına riayət etmələr üçün, izah etmələr üçün görürsünüz ki, indi avtobus dayandı. Ancaq avtobusun o tərəfində polis əməkdaşı bir qadını yəni xəbərdar etməyə çalışarkən hazırda orada qadın polis əməkdaşı ilə mübahisə edir. Hansı ki polis əməkdaşı çox incə bir şəkildə xanıma xəbərdarlıq edir ki evdə qalmaq lazımdır. Yəni evdə qalmayıbsa da çıxıb sadəcə olaraq həmin anki ara məsafəsini qoruması üçün ona müəyyən xəbərdarlıq edilir. Bu zamanda təəssüflər olsun ki polislərlə mübahisə edən vətəndaşlarımız var. Həmçinin qeyd edim ki daxili qoşunların hərbi qulluqçuları da polis lərə dəstək məqsədilə insanların karantin rejiminə məhəl qoymaları üçün cəlb olunub. Burada da və şəhərin digər nöqtələrində də onları görmək mümkündür. Görürsünüz ki fonda baxın. Gəzirlər insanlar. Kamerana yaxınlaşanda əlbəttə ki bəziləri müsahibə vermək istəmirlər, qaçırlar, belə deyək. Ancaq mən maksimum məlumatlanmağa çalışıram ki, efir vasitəsilə də bir özümüz üçün də aşılayaq görək, yəni bəlkə biz nə isə səhv başa düşürük. Soruşmağa çalışıram və məlumat almağa çalışıram ki, hardan gəlib hara gedirsiniz? Yəni görək onlar üçün vacib hesab olunan hansı işdir ki, biz onu qavraya bilmirik? Yəni bu qədər insanın vacib bir şey ola bilər. Bəlkə biz səhv başa düşürük. Amma inanın ki, hər hansı bir yəni əsaslı bir səbəblər gətirmirlər. Sadəcə olaraq şəhər ərazisində gəzirlər maskasız və ara məsafəsini qorumadan. Burada avtobusun o tərəfində süni sıxlıq yaranır. Ən çox bu halı qeyd eləmək olar. Həmçinin avtobusların içərisində də dünən də çəkdik. Yəni uyğunsuz bir baxın. Aha. Burada da, yəni mübahisə eləyirlər. Sanki, baxın, avtobuslar boş dayanıb və bu avtobusun içərisində yetəri qədər sərnişin tutmaq qabiliyyətinə malikdir. Həmçinin əlavə avtobus tərpənəndən sonra yenə əlavə avtobus gəlir. Lakin bu insanlar bu avtobusa minərkən belə o ara məsafəsini qorumağa qorumurlar. Və nə qədər absurd səslənsə də haqsız olduqları müddətdə, yəni haqsız olduqları halda mübahisə eləməyə çalışırlar. Yəni bu aqressiya əslində çox yersiz bir aqressiyadır. Həm polislərə, həm daxili qoşunların əməkdaşlarına qarşı, qulluqçulara qarşı. Həmin bu şikayətləndikləri vəziyyət ondan ibarətdir ki, ekspres avtobuslar insanları məhz həmişə adət etdikləri avtobuslar marşrut xətləri üzrə evlərinə yaxın əraziyə aparırlar. Bir qədər uzaq məsafədə düşürdürlər. Yəni bu məsafəni də ayaqla getmək olar bu ağır günlərdə. Mənə elə gəlir ki, bu qədər kifayətdir, yəni mənzərəni sizlərə izah eləmək üçün Real Televiziyasının efirini izləyin. Ən dolğun, ən səlis məlumatları vaxtında ötürməyə çalışacaq və əhalimizi də bir daha diqqətli olmağa çağırırıq.